Bəs Allah nə edir? İzə əradə şeyən, bir şey üçün iradə edir. Ən yəqulə ləhu, onun haqqında deyir, kun fəyəkun, o şey olur və salam. İndi o adamlar ki, misal vırmağı ələ salırdılar ki, bu misal vırmağına olan şeydir. İndi bu hadisə üçün bir dənə misal vurum, sizin üçün tam aydın olacaq ki, Allah üçün nə qədər asandır. Allah bu dünyada onun misalını qoyub, bəli qoyub. Biz də iradə eləyə bilirik, bilirik. İndi mən sizdən bir dənə axırıncı xahişimdir, bu birinci mövzunun axırıncı xahişi deyirəm sizə. Hamımızın beynimizdə bir damla təsəvvür eləyin. Yaradın beynimizdə bir damcı, bir damla. Yaratdınız o bir damlanı, indi isə bir dənə dərya yaradın beynimizdə təsəvvür eləyin. Onu da yaradın. Kim əziyyət çəkdi bunun üçün? Yo, dərya çoxdur, mən eləyə bilməyəcəm, yo, tərləyirəm, yo, çox iş görürəm, yo, elə deyil axı. Kim bunun üçün əziyyət çəksə, mən sonra hörmət nə eləyərəm? Yəni, dursun, düşün ki, yox, mən burada əziyyət çəkdim, yox, dəryada çox iş tərf elədim, yox. Necə ki, sənin təsəvvüründə iradə eləyirsən bir damla yaratmağına, bir dəniz yaratmağın sənin üçün heç bir fərqi yoxdursa, Allahın da ağzaqənədlə fil yaratmaqda və yaxud onlardan misal gətirilməkdə heç bir fərqi yoxdur. Və sözümün sonunu onu ilə bitirirəm ki, İmam Sadıq əleyhissalama bu haqda sual verdilər, dedi, siz elə bir ibrət gözü ilə baxın, ağzı qənədə də baxın, bir fili də təsəvvür edin, ona da baxın. Eynən fil xortumu ilə hansı işi görürsə, ağzı qənədə xortumu ilə həmin işi görür. Allah üçün heç bir fərqi yoxdur onu yaratmaqla bunu yaratmaqda. Çünki Allah zatən bu üçün nə hərəkət edir, nə enerji sərf edir, nə ondan bir şey azalır, nə də artır.